Hər kəs salamələrkən, bugünlər sizə birlikdə zob oynayacaq. Videoyu keçməmiş əvvəl aşağıdan kanalıma abunə olub, videomu da like atmağı unutmayın. Yorumlarda çox gördüm, zoba çək, Ayxan zoba çək və istədim bugün çəkim. Məncə bunu seçək. Nix'i seçək və başlayaq maça. Yəni, necə başlayırsa heç bilmirəm, gözləyək. Bastım, gözləyirik. Hə, tərbət deyir oyuncunum. Yəni, həqiqətən maraqlı gəlir bu oyun. Yəni, görən necə bir oyundur ki, təklif elədiniz. Yəni, görürdüm ki, əsas dostlarımız bizə deyirdilər ki, yəni, necə deyim sizlərə, taşıbızlarımızın əksəriyyət deyirdi ki, zoba çək, zoba çək, zoba süperdir, belədir. Hə, bir dəqiqə, necə vururdum? Mən onu necə vurdum, yaxşı? Hə, bu qaçırsa, bəs mən onu necə vuracam, yaxşı? Hə, anladım. Bildim necə vuracaq onu. Qəşək, süper. Məncə gedim bomba kimi idi. Burada iki silahı da almaq istəyirəm. Bu silahı ala bilmirəm. Yox, ala bilmirik. O silahı ala bilmirik. Nəysə, biraz irəliyək görək qarşıda nələr bizi gözləyir. Ay, yolumuz bağlandı. Lion, aslan. Aslanı neyəcək? Öldürəcək təbii ki. Neyəsi yiyə aslan? Aslanı yiyəsi deyirik ki. Bizə dəfə də sıxa bilsəm. Qəşək, super. Həqiqətən mükəmməl bir maçı idi, əla bir maç çıxardı, yəni onun başlamışı və əlalığı yoxdur. Nədir bu belə? Adımı Ayxan qoydum, yəqin ki, bir sıxıntı olmaz yəni. Amma oyun bilmirəm niyə kasır, yəni mənim telefonum andımı. Olsa bu da sevəmsə internetdə bir oyundur, ona görə kasır yəqin ki. Bəlkə də telefonlandı deyə kasır, yəni bilmirəm, nədənsə oyun kasır, bəlkə də oyunun özündədir problem. Onu bilmək olmaz. Amma oyunu belə baxıram, yəni necə deyim sizlərə, oyunu geliştirməlidir, həqiqətən geliştirməlidir, çünki yəni bir neçə yeri xoşuma gəlir, qrafikləri filan, yəni oyunun biraz kasmağı filan, yəni bunların heç hansı oyuna yaraşmayan bir şeylərdir. Gəlsə yaxına, yaxına gələsi deyilir, bombamı attım, Allah! Deyəsən, mənə gücü bir şeydir. Nəsə gücü bir şey oxşuyur. Dostum, onu vuracam da mən bunu. Oo, hər kəs bir-birinə sıxır ki burada. Ortalıq qarışdı, ortalıq qarışdı deyirəm dostum. Dostum, ortalıq qarışdı. Oo, hər kəs bomba atan kim, şey deyən kim. Atiskanı götür, vur. Oo, alan var. Alanı ölürük. Suya filan düşəndə zəifləyirsən, yəni alana ölmək filan da bəyəndim, nə yalan deyim, alana ölmək filan, nəyəm, alandan qaçmaq, hamısı maraqlıdır, yəni xoşladım, oyunu xoşladım, amma oyunun, yəni, necə deyim, qrafikləri düzəlsə, daha yüksək bir qrafiklərə, daha canlı bir qrafiklərə keçsə oyun, məncə daha mükəmməl olar, yəni mükəmməl olmağına, məncə, yəni maraqlıdır, yəni, belə bir oyun üçün. Maraqlıdır, həqiqətən yaxşıdır yəni. Əla. Birinciliyi aldıq. Birinciliyimizi, qəşək bir şəkildə zaferimizi aldıq. Zoba. Bir menüları gəzək, görək menülərdə nələr var. Yəni, qrafiklər yenə deyirəm də, dəyişsə oyunda sevinərdim, mutlu olardım. Amma yenə də olsa, belə də pis deyil, yəni yola vermək olar. Elə də böyük bir şey yoxdur, belə ciddi bir şey yoxdur. Bir donmağı mənə narahat elədi, o da bilmirəm niyə donur bu. 5 saniyə içində açırsan bunu. 5 saniyə gözləyək də. 2, 1, aç. Açdıq. Ooo, eynən Brawl Stars oxşuyur. Görək, burada nələr var? Statistik, yüksəlmələr. Yüksəldirik mi? Gücü artır, səhvələmirəmsə bunu belə elətik də. Hə, gücü artır. Gücü artır. Bu da mən karakterə filan baxmaq istəyirəm. Yəni, barmaq gəldin, adi. Şeylərdir, deyir ilə savaş. Gəl savaşaq, yaxşı. Nə şirin bir şəkillər var, yəni, nə süperdir də? Çox şirindir. Nədənsə şirin gəldir mənə bunlar. Şirin-şirin karakterlər. Bura nədir belə? Buradan səhvələmirsə çıxırıq. Oo, oxuma bax. Oxumu da aldım. Çallar seni düşmanından gizlər. Anladım. Düşməndən gizləyirmiş. Tabi bu qədər də şikəst olmayasan da.
düşmandan gizlendiğin yerdə. Bombaya, adam bombaya tutdum, ey. Aba, ayda. Adam mən bombaya tutdum, öldürdüm. Adam mən bombaya tutdum, öldürdüm. Şey. Al görüm, al al bombi, al bombi, al bombi. Ailem karşıdaya burada birbirinə. Tez can basın. Tez bombanı koyun. Buradaki atletika, yani Rusça bilirəm mən onun adını. Yardım kitini götürək. Gəldim, götürdüm. Ola bu karakter çox güclüdür. Ağ rəngi olan. Ağ rəngi olan mənə nədənsə çox güclü gəlir. Bilmiyorum, həqiqətən verəli. Yəni güclü bir karakterimiş kimi gəlir mənə. Oo, adam ona kömək elədi, yoxsa nə oldu? Adamlar məni öldürəcək, adamlar məni öldürəcək. Qaç, qaç, qaç. Qaç. Ayda, öləcəkdim, az qalsın orada. Silah ara. Yaxşı, axtarıram. Elə silah arayıram elə məndə. Sadəcə 10 oyuncu qaldı. Ateşə diqqət et. Diqqət eləyirəm olsuz. Suda saldıramazsın, dikkatli ol. Anladım. Burada yavaş yavaş adamlara heç olmasa bomba falan atar. Ben deyirəm. Qalib gəlir. Yəni, əsas oldu qalib gəlir. Bunu ətrafda, yəni zob oynayanlar da gücləndikcə, zob oynayanlar gücləndikcə, yəni çox maraqlı şeylər eləmək olar burada, dostum. Məsəl üçün, yəni çox şey eləmək olar. Baxın, indi mən bunu öldürəcəm, yavaş yavaş. Onun su axıra qalıbdır. Yəni, mənə də sıxmır heç. Can falan basır, ama mənim yanımda cana basmağa heç yəni ehtiyac yoxdur, onu söyləyəcəksən. Yəni, oyunu sevdim, pis deyil. Həqiqətən, yəni, yorumlarda çox görürdüm. Ayxan çək, Ayxan çək, zoba çək, zoba oyna. Mən də dedim, görəm bu zoba nədir, dostum. Yəni, zoba çox maraqlı gəldi mənə, bir anlıq. Böyle dedim görəm bu oyun nədir görəsən. Ama görmüşdüm. Oyunun yükləmə sayısını falan görüb de şoka düşdüm. Dedim 50 milyon falan yüklənibdi. Dedim vay, yəni oyun həqiqətən sevilirmiş. Görən nə oyundu bu? Yükləyədim belə şirin bir tatlı bir oyundu. Yəni həqiqətən belə maraqlıdır. Ama grafikləri daha çox yüksək olsa daha məncə yaxşı olar. Daha yaxşı olar, daha maraqlı olar. Həm də daha şirin olar da. Burada yenə 5 saniyə aça biləcəyimiz kutu var. 5 saniyə gözləyək və kutunu buradan açaq. Aç deyirəm. Hə, nə oldu? Profilinə basır. Burada da Brawl Pass üçün bir şey var. Elə mən hər şey Brawl Pass'a... Hə, bu kupadır. Hə, hə, kupa yoldur da. Bu da kupa yol. Əla. Kutumu açıram, görək kutudan nə çıxır. Burada karakter çıxa bilərmi? Nəyəsə bundan karakter falan çıxmır. Nəyəsə belə maraqlı bir oyundur da. Tekli nədir? Nə işə yarayır? Dər şeytan deyə gir oyuna gör nə işə yarayır. Burada dostlarını falan da çağıra bilirsən, sevəmirsə. Kodula, katılı falan. Hə, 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 online oynamaq olur dostlarına. Mükəmməl, bəyəndim ey. Oyun maraqlıdır. Yəni, geliştirsələr, inanıram ki, geliştirəcəklər əgər. Böyük bir maraq olsa bu oyuna. Yəni geliştirsələr çox maraqlı olar, yəni çox yaxşı yerlərə gələr oyun. Videonu bəyəndirsə, like atıb, kanalımıza da abunə olmağı unutmayın. Gələn videoda görüşmək üzrə, indi isə bye bye.